ədədlərə aid bir məsələləyəcəyik. Verilib ki, iki rəqəmli natural ədədin rəqəmlərinin yerini dəyişsəniz, alınan ədəd əvvəlkindən 20% çox olar. Əvvəlki ədədi tapın. Deməli, şərtə görə tutaq ki, bir iki rəqəmli natural ədəd verilib. Bunu yazaq A, B şəklini yazaq. Bu rəqəmlərin yerini dəyişsək, deməli, yeni alınan ədəd olar B, A. Və deyilir ki, yeni alınan əvvəlkindən 20% çox olar. Onda yeni alınan ədəd B, A bərabər olar əvvəlki ədəd üstəgəl həmin ədədin 20%-i. Yəni 0,12 hissəsi vurulsun A, B. Buradan A, B-ni çıxardaq mötərizə xaricinə. Vurulsun olar 1,2. Deməli, B, A yeni ədəd B, A bərabərdir əvvəlki ədədin B, A bərabərdir 1,2 A, B-yə. İndi 1,2-ni əgər kəsr şəklində yazsaq, onda 12. Bunu da çevirsək düzgün kəsrə. Olar 5'te 6. İxtisar eləsək 2 ixtisar eləsək 5'te 6 A B. Deməli B A bərabərdir 5'te 6 A B'ye. Nə hər iki tərəfi 5'e vuraq. 5 B A bərabərdir 6 A B'ye. İndi bu ifadəyə bax fikir versək buradan belə çıxır ki sol tərəfdə olan 5 BA vurğuları 6 və AB'dir. 5 6'ya bölünmür. Deməli BA 6'ya bölünməlidir. Həmçinin bu bir tərəfdən də əks istiqamətdən də baxsaq 6 AB 5 BA'ya ayrılıb vurğularını. 6 5'e bölünmürsə deməli AB 5'e bölünməlidir. Bu xassələrdən istifadə edib ədədləri tapaq. Deməli dedik ki AB 5'e bölünməlidir. Bu 5'e bölünməlidir. BA ise bu 6'ya bölünməlidir. 6'ya bölünməlidir. AB 5'e bölünməlidirsə, AB ədədi 5'e bölünməlidirsə, 5'e bölünmə xassələrinə görə ədədin sonuncu rəqəmi ya 5'e ya da 0'a bölünməlidir. Deməli buradan belə çıxır ki B üçün iki variant var. Ya 5'e bərabərdir, ya da 0'a. İki rəqəmdən birinə bərabərdir. İndi biraz da fikir versək, əgər B 0 olarsa, onda bizim ədədimiz, birinci ədədimiz A olar A və 0. Bunların yerini dəyişsək, onda olar 0, B alınan ədəd bir rəqəmli ədəd alınır. Ona görə də B 0 ola bilməz. B 0'dan fərqlidir. Yalnız B üçün qiymət qalır 5. İndi ikinci ədədin dedik ki BA da 6'ya bölünməlidir. BA 6'ya bölünməlidirsə 6'ya bölünmə xassələrindən istifadə edib A'nı tapaq. BA deməli 6'ya bölünməlidirsə yəni 2'ye və 3'e bölünməlidir. 2'ye və 3'e. 2'ye bölünmə xassələri ədədin sonuncu rəqəmi cüt olmalıdır. Ya böyle A beraber olabilir ya 2, 4, 6, 8 olabilir. İndi 3'e bölünme xassələrinə göre ise rəqəmlərin cəmi 3'e bölünməlidir. Yani A üstə gəl B 3'e bölünməlidir. İndi bir rəqəmlərin B'nin qiymətini artıq bilir ki 5'dir. Bir A B'nin cəmini toplayıb yoxlayaq 3'e bölünür. Yox, birinci 2'den başlayaq. Deməli 2 üstə gəl 5. Bu 7'ye 7 3'e bölünmür. 3'e bölünmür. Onda buna bir x koyaq. İkinci ədəd 4'dür. 4 üstə gəl 5. 3'e bölünür, bölünür. Buna bir quş. Bu 9 3'e bölünür. Üçüncü ədəd 6'dır. 6 üstə gəl 5 11. Bu 3'e bölünmür.
Ve sonuncu rəqəm 8 üstü gəlir. 5 bu da 13, o da 3'e bölünmür. Deməli qalır yeganə 4. A ola bilər. 4 qiymətini ala bilər. A 4 olarsa B də 5. Onda əvvəlki ədədimiz olar 45. Sonraki ədədimiz isə olar 54. İndi yoxlayaq görək doğrudan da 54. Deməli yeni alınan ədəd. Dedik ki, sonra əvvəlki ədədin, əvvəlki ədədin 20% çoxdur. Yəni 54 bərabər olmalıdır 45. Üstə gəl 45-in 20%. Yəni 0,2 vurulsun 45. Bu da bərabərdir 1,2 vurulsun 45. Və yaxud da kəsrlə yazsaq 5-də 6 vur 45. Bu da 45 ilə 5 9 ixtisar 5 ixtisar gedir. Qalır 9 vur 6, o da 54. Deməli həqiqətən də əvvəlki ədədimiz 45-dir. Sonrakı ədəd isə 54. Deməli cavab olur 45. Əvvəlki ədədimiz olur 45.